Fevralın 17-sində Gəncəyə səfəri çərçivəsində Prezident İlham Əliyev Mircəlal Paşayev adına 39 saylı tam orta məktəbin yenidən qurmadan sonra açılışında iştirak etdi. Məktəbin 930 şagird yerlik mövcud binası Heydər Əliyev fondunun təşəbbüsü ilə əsaslı təmir edildi. 4 mərtəbədən ibarət bu təhsil ocağının foyəsində Ümummilli Lider Heydər Əliyevin və Prezident İlham Əliyevin həyat və fəaliyyətini əks etdirən fotolardan ibarət köçələr yaradıldı. Smart sinif, informatika, psixoloq otaqları, inzibati bölmə, fizika, kimya, bioloji kabinetləri zəruri ləvazimatla təchiz edilib. 200 şagird yerlik yeni korpusda sinif otaqlarından başqa 3 əməliyyat xana, qapalı idman zalları, zəngin kitabxana, fənn laboratoriyaları, 150 yerlik akszalı və dərnək kabinetləri var.